Daima ötimiyada yaşamanın tək əlacı dərmandırmı? Ötimiya nə deməkdir? Normal əhval-ruhiyyəni nəzərdə tutur, yəni normalda olması gərəkən bir əhval-ruhiyyəni nəzərdə tutur izləyicimiz. Əgər psixiatrik pozuntunuz varsa, bunun bir çox yolları ola bilər. Əgər tam kriteriyalar qarşılayırsınızsa, dərman istifadə edə bilərsiniz, psixoterapiyadan yararlana bilərsiniz. Başqa da mən sizi bilmədiyimə görə net bir şey deyə bilməyəcəm, amma dərman tək həll yolu deyil, amma önəmli həll yoludur.